Mariupol'de, Melitopol vesaire işgal olunmuş arazileri bugün Ukrayna azat olunma meselesi ortada değil. Ukrayna bugün çalışır, esasında Donetsk vilayetinde arazini itirmesin ve biz görürük ki her bir kent, balaca kasaba uğrunda çok kanlı dövüşler gelir. Demek ki Ukrayna sadece helali çalışır, itirdiği torpaqları minimuma çatdırsın. Nə qaldısa raket zərbələrin vurmağı icazə verilməsi burada vacib Ukrayna üçün vacib bir məqam var. Bugün Rusiya ağır bombalardan çox geniş istifadə edir, o KAP deyilən bombalardan və Ukrayna o bombalara qarşı praktiki özünü belə deyə də qorumağa imkanı yoxdur. Amma bu bombaları sözsüz ki təyyarələrdən atılır və uzağa zərbə vurmaq imkanı Ukraynanın əlində fürsət yaradır ki, o aerodromları vursun və Rusiya məcbur olacaq öz hərbi təyyarələri 300 kilometrlik məsafədə saxlasın, uzaqda saxlasın. O nə deməkdir? Deməli, zərbə vurmaq istəyəndə təyyarələrin uçuş vaxtı havada olması çoxalır, uzanır və deməli Ukrayna əvvəlcədən bilir ki, təyyarələr gəlir. Ondan da başqa təyyarə hardasa daha yaxınlıqda, yaxın məsafədə enib yenidən yanacaq və o bombaları yığıb təzədən qalxmalıdır və o momenti Ukrayna tuta bilsə, sözsüz ki, o təyyarələri yerdə də vurmağa imkanı olacaq. Biz hansısa formada istisna etmirəm ki, bu bomba zərbələri Rusiya tərəfindən demirəm tam dayanacaq, amma azalacaq. Bugün konkret buna nail ola bilər Ukrayna. Plus sözsüz ki, arxada olan anbarları və hərbi canlı qüvvənin yığılma yerlərinin də vurma imkanları daha geniş olacaq.